Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Savxoz ərazisində sizin üçün çox gözəl bir dənə şəxsi, özünə məxsus bir evin təqdimatını aparacağam. Evimiz 3 sotdadır, 3 otaqlıdır, 100 kvadratlıq evdir dəyərli izləyicilərimiz. Evimizin qazı, işığı, sayğacları hazırdır, yəni işlək vəziyyətdədir. Burada isə bizim artizan suyumuzdur. 24 saat suyu var. Evimiz bağlı, bağçalı evdir dəyərli izləyicilərimiz. Evimizin bu yan tərəfində də belə bir geniş yeri var. Çox qəşəngdir, güllü çiçəkli evdir dəyərli dostlarımız. Hal-hazırda evimizdə yaşayış yoxdur. Evimizin qapısı tam küçənin üstündədir. Belə bir kürsülü evdir dəyərli dostlar. Burası şambodur. İnşallah daxil olacaq evin içərisini sizi tanış edəcəm. Qiyməti dəyərli izləyicilərimiz son qiymətdə eləcək. Yəni ki, ev gəlsin dediyinə görə son qiymət. Yəni kimsə zəng vurub buradan bir 10 manat da endirim olunsun deyirsə, yenə də olunmayacaq. Son qiymət sizin üçün deyiləcək. Girişdə belə bir geniş koridorumuz. Bu hissədə bizim belə bir böyük qonaq otağımızdır. Mətbəximiz də çox qəşəng genişdir dostlar. Rahat bir dördün dördə var dostlar. Dördün dörd yarım dördə. Burada bizim sanitar və sanuzel qovşağıdır. Genişdir. Qəşəng geniş bir dənə də kabinə yığdırmaq olar. Bu hissədə belə bir geniş yataq otağıdır. Patoloqumuz da ki 3 metrdir dostlar. 3, 5, bax belə olar. Burada belə bir əlavə əldamı qardırop deyək də, qardırop kimi bir şeydir. Bu hissədə də ikinci yataq otağımızdır. Dəyərli izləyicilərimiz, evimizin qiyməti, son qiymətini deyirəm amma, son və nöqtə və nida. 58 min manat. Allah alana da satana da xeyir versin. Bu ev sizin ola bilər. Sağ olun, var olun.